Trigonometri tənliklərin köklərinin araşdırılmasını bəzi növbəti misallar vasitəsilə yenidən baxaq. Məsələn, belə bir misal, 1 minus kosinus 4x bölünsün kök sinüs x bərabər 0 kəsirinin 0-a bərabər olması. Bilirsiniz ki, riyaziyyatda kəsirin 0-a bərabər olması şərti belədir ki, onun surəti, yəni 1 minus kosinus 4x surətdəki ifadə 0 olmalıdır, amma məxrəcdəki ifadə 0-dan fərqli olmalıdır. Kəsirin məxrəcində həm də cüt dərəcədən kök altında sinüs x olduğu üçün gərək mütləq sinüs x böyükdür, bərabərdir 0 yox, bərabər 0 da ola bilməz, mənfi də ola bilməz, sinüs x ciddi böyükdür 0 olsun və bunların hər ikisi eyni zamanda ödənsin. Yəni bizim bu tənliyin həlli 1 minus kosinus 4x bərabər 0 tənliyinin həlli ilə eyni zamanda sinüs x böyükdür 0 bərabərsliyi də ödənməlidir. Biz birinci bu ikinci sinüs x böyükdür 0-dan yaxud da ki birinci 1 minus kosinus 4x bərabərdir 0 tənliyini həll edək. Bunun üçün kosinus 4x'i təkləyək, bərabərdir 1. Kosinus 4x bərabər 1'i kosinus 0'dan 0 üzərinə gəlsin 2 kapi. Yəni sadəcə 2 kapi 0 nəzərə alınmır. X bərabər 2 kapi bölünsün 4, yəni kapi bölünsün 2. Kapi bölünsün 2'ni vahid dairədə göstərsək, bu 90 dərəcə, pi bölünsün ki 90 dərəcədir, kapi bölünsün ki 90 dərəcənin misilləridir. Yəni birinci hədd 0, silsilə vurul 90 olan artan və azalan ədədi silsilədir. Kanı yerinə 0 yazsaq buradır, 91 yazsaq bura, 2 yazsaq bura, 3 yazsaq bura, 4 yazsaq bura və s. Bura 0, 90 radianla göstərirəm, dərəcə ilə göstərirəm, 180, 270 və deməli 0 dərəcə həm də 360 dərəcə ilə təkrarlanır. Bu 4 ədədlər. Yəni çevrə daxilində çəkilmiş kvadratın təpə nöqtələrindəki bucaqlar bizim köklərdir. Amma burada sinüs x 0-dan böyük olmalı. Sinüs x-in 0-dan böyük olduğu aralıq bilirsiniz ki, birinci və ikinci rübdür və burada 90'ı da ala bilməz. Çünki sinüs x 90, mən üzr istəyirəm, səhv dedim. Sinüs x 90'ı ala bilər. Yəni 180'i ala bilməz, burada 0 ola bilməz və 0'ı ola bilməz. Bir də 270 ola bilməz, ona görə burada mənfidir. 270'də sinüs mənfidir, kökün altı mənfi ola bilməz. Deməli, bizim yeganə cavab qaldı. Bu misalın həlli x bərabərdir 90 dərəcə, yəni yalnız 90 dərəcə və hər 360 dərəcədən bir. 360 dərəcə 2 pi olduğundan 2k pi, k daxildir z. Deməli, bu tənliyin, bu trigonometri tənliyin köklərinin araşdırılması da bu şəkildədir. Növbəti misal tipinə baxaq. Cavab 90 üzərinə gəlsin 2k pi şəklindədir. Növbəti ikinci belə bir misal nümunəsi burada yazmışam. İkinci misalı verişin kökünün. Kosinus x üzərinə gəlinsin sinus 2x bərabərdir kosinus kubu x ifadəsini, bəli. Bu iki dəfə qəbul imtahanı, ikinci qrupun qəbul imtahanı düşdüyünü xatırlayıram. 2 dəfə düşüb məncə. Bu tənliyi əldə etmək lazımdır. Bu tənliyi əldə etmək üçün burada argumentləri gərək eyniləşdirək. Kosinus x üstə gəlsin 2 sin x vurulsun cos x. Kosinus kub x-də möhtəzli xaricini çıxarım ki, bu tərəfə keçim ki, möhtəzli xaricini çıxarmaq söhbəti var. Buradan kosinus x-i möhtəzli xaricinə çıxarsaq, qalacaqdır nə? 1 üzərinə gəlsin 2 sin x çıxılsın kosinus kvadratı x bərabərdir 0'a. Birinci əhəmiyyətli trigonometri yeniliyə görə bilirik ki, 1 çıxılsın 2, 1 çıxılsın cos kvadrat x də elə sin kvadrat x-i verir. Kosinus x vurulsun 2 sin x, yəni sinüs x, burada vurmadır, burada vurma deyil. Üzərinə gəlinsin sinus kvadrat x bərabərdir 0'a. Buradan sinüs x-i möhtəzli xaricini çıxarsaq, yenidən kosinus x vurulsun sinus x vurulsun 2 üzərinə gəlinsin sinus x bərabərdir 0 tənliyini əldə etmək lazımdır. Burada 3 dənə vurğun hasil edir. 3 vurğun hasilinin də 0'a bərabər olması üçün bu vurğulardan heç olmasa biri 0 olmalıdır. Yəni vurğun biri olan kosinus x bərabər 0 olsa bizim tənliyi ödəniləcək. Kosinus x yox, sinüs x bərabər 0 olsa da bizim tənliyi ödəniləcək.
ve 2 üste gelsin sinüs x beraber 0 olsa da bizim tane ödenecek. Üçüncü tənliyin həlinin boş çoxu olduğunu hamımız görürük. Çünki sinüs x beraber mənfi ola bilməz. Ona göre birinci tənliyi həll edirik. Kosinüs x beraber 0 tənliyinin həlli nədir? X beraberdir 90 pi bölünsün 2 üzerine gelinsin k pi'dir. Bunun həlli ise ikinci tənliyin 0'ın həlli ise x beraberdir k pi'dir. K pi ya n pi. Burada k deyirəmsə burada n desək daha güzel olar. Çox vaxt elə şeyə əhəmiyyət verilmir. K-ın da daxilçisidir. Bunun mənası nədir? Burada da ikisine k var. O demek ki bu da k1 olur, burada da gərək 1 olsun. Yani paralel edersen burada 1 olsun, burada 2 olsun hiçbir fark yok. Esasen elə yazmaq daha düzgündür. Ama testlerde hər ikisində çox vaxt k da yazılır və səhv kimi nəzərə alınır. Biz bu kökləri vahid dairədə birləşdirsək, bilirik ki k pi nəyi göstərir, n pi nəyi göstərir. K-n'e 0 verdikdə, bax k və n aydın məsələdir ki, k və n daxildir. Bunu mütləq bilməlisiniz. N pi 0 və pi-ni göstərir. 0 pi-ni göstərir. Pi bölünsün 2 üzərinə gəlsin k pi. K-ya 0 verəndə pi bölünsün 2 göstərir. Üzərinə də k pi pi gəlində burayı göstərir. Bu isə 3 pi bölünsün 2, yəni 270 dərəcə. Deməli bizim köklə bunları birləşdir 0 və 90 dərəcə addımı ilə olan bucaqlardır. Ona göre GQ cevabı x beraber 0 üzerine gelsin 90 derece pi bölünsün 2 vursun k. Bunu da x beraber de 0 toplamaya tesir etme çıkmaya da hemsinin k pi bölünsün 2'ye. Burada k da yazabilirsen, n de yazabilirsen, n de yazabilirsen o birisinden farklı olsun diye mesela n de yazabilirsen. Ama cevapta m oldu ya n oldu k oldu o hiçbir səhvlik əmələ gətirmir. N daxil z onu da biləsiniz. Cevap oldu deməli x beraberdir n pi bölünsün 2 bu şekilde. Burada da trigonometri kökleri bu şekilde araştırıldı. Yani sadece almış kökler birbiriyle vahidlerle birleştirildi. Burada bazen mesela sinüs x beraber 0 ve kosinüs x beraber 0 təminlərləri bazen de böyle birleştirilir. Sinüs x'in 0 olduğu yer buradır, kosinüs x'in 0 olduğu yer buradır. Yani ürünün sərhədləri hamısını birleştirende ürün sərhədlərə belə gəlir. Yəni 0, 90, 180, 270, 160 onu da birbaşa sadece olarak k pi bölünsün 2 kimi yazmaq olar. Mesela bu şekilde bir misala baxaq. Üçüncü belə bir misal seçmişəm. Sinus 2x vurulsun kotanjens 3x çıxart 1. Kotanjens 3x'dir, 5x'dir. Hə, olsun. Belə bir misal. Kotanjens 3x çıxılsın 1 bölünsün tanjens x. Bölünsün tanjens x beraberdir 0 tənliyini həll edir. Burada da bilirsiniz ki bir kəsirdir. Kəsirin 0'a beraber olması için gərək sinüs 2x 0'a beraber olsun. Və kotanjens 3x çıxılsın 1 də 0'a beraber olsa olar. Bunlardan hər hansı bir 0 olsa olar. Amma mütləq tanjens x gərək 0'dan fərqli olsun. Bunlar eyni zamanda bunlardan biri və bunlardan biri və bu, yəni həmişə bu nəzərə alınmalıdır. Ona göre bunun kesişmesi ve tutardı. Daha bunu da ayrıca həll edərik. Və bir də tanjens x'in 0'dan fərqli olan hallarına da gələk baxaq. Tanjens x'in təyin olunma oblasına daha doğrusu x'in alabileceği qiymətlər pi bölünsün 2 üzərinə gəlsin k pi ola bilməz heç vaxt. Bizim məqsədimiz bunları bir həll edib bu ikisini birləşdirmək, o digərləri bunları çəkişdirmək və s. Bu hələ həll olunubdur. Bunun həllinə baxsaq, tanjens x bərabər 0'ın fərqlidir 0'ın həlli x bərabərdir k pi, yəni k pi'dən fərqli ədədlərdir. Bunu həll eləsək, sinüs x bərabər 0'ın bu 2x bərabərdir k pi'yə və yaxud n pi'yə, k pi olsun fərqi yoxdur. Buradan x'i tapsaq, x bərabərdir k pi bölünsün 2'dən olmalıdır. Bunu həll eləsək, kotanjens 3x bərabərdir 1'ə, sadə trigonometri şəkli salsaq, 3x bərabərdir pi bölünsün 4 üzərinə gəlsin, biri kotanjens 45'lər üzərinə gəlsin k pi. Mən hamısında k yazıram, onun elə əhəmiyyəti yoxdur, k-ın belə bir fərq yoxdur. Və hər tərəf 3'ə bölsək, pi bölünsün 12 üzərinə gəlsin k pi bölünsün 3. İndi vahid dairədə bunlar bizim hansı köklər var, onların içərisindən hansını götürmək olmaz, araşdıraq.
Birinci kapı bölünsün ikini götürək. Kaya 0 verəndə bura, 1 verəndə bura, kan yerine 1 yazanda. Yani kapı bölünsün ki silsilə fərqi 90 dərəcə olan və birinci həddi 0-dan olan bir dənə bu qədər. Bu köklər içərisi qaralanmış dairə ilə göstərdik. Sonra ikinci tip köklər pi bölünsün 12. Pi bölünsün 12 15 dərəcədir. Bu ise 60 derece. Bu 15 derece üzerine gelsin 60 derece vursun K'dır. Bu şekilde kökler. Bu 15 dereceyi necə gösterir? K'ya 0 verəndə 15'ten başlayır. Yani 15 derece. Sonra 30 derece. Sonra 45 derece. Sonra 60 derece. Sonra 75 derece. Sonra 90 derece. Yani bu şekilde. Buradan 2 tane nokta oldu. 1, 2, 3, 4, 5. Yani daha doğrusu 180'i 15'e bölende bunun dağını çıkmış düzgün 12 bucağının tepe noktaları olacak. O tepe noktalar bayaq dediğimiz kimi hem de buradaki ədədlər olacak. 1, 2, 3, 4, 5 ve 0'ı alacak mı? 180 dereceni alacak mı? 180 dereceni almayacak. K'ya 3 versek o olmur. Yani bunlar bura daxil değil. Bunlar ayrı köktür. Bunu 2 qat edir. Belki köktür ama bunu alır. Analojik qaydayla 1, 2, 3, 4, 5 alırsa 1, 2, 3, 4, 5 beraber yere bir de bu 6 beraber 180'i 15. Yani buradaki kökler bu kökler ve bu iki kökün birleşmesidir. Burada 90 ve 270 bunun içerisinde var. Hani 93 var mı ki bunun içerisinde? Bir daha yoxlayaq. Bu 90'a beraber 90, 60, 90 yoktur. İstedim burada bu edet de yoktu. 15-15 artanda bir dəqiqə 15-60-60 artsın. Biraz deyəsən səhv elədi uşaqlar. 15-60-60 artan bu kökləri bu ayətlərdə düzgün göstərmədik. Yenidən baxaq. Əvvəlcə bu kökləri göstərək 15 dərəcə. 15 dərəcə burada 60 dərəcə üzərinə gələndə 75 dərəcə, 75 dərəcə. 60 üzərinə gələndə 135 dərəcə. Elə mi eləyir? 60 üzərinə gələndə 135 dərəcə düz bunun ortası. Daha 60 üzərinə gələndə 195 dərəcə, 180, 15 dərəcə bunun diametri alaq 195 dərəcə. Daha 15 dərəcə üzərinə gələndə 195 ilə 60 dərəcə üstürəm 155 dərəcə. O da 155 bunun üzərinə 180 elə bunun diametral əksi və burada bunun ortası və bucaqlarımız bunlardır. Bu da deməli 60-60 gəlir, 190 üzərinə 60 gələndə 255 dərəcə, 255-in üzərinə 60 gələndə 310, 315 dərəcə. Və bizim bu ədədlər, bax bunu, elə bir 180 12'ye böləndə 15'i düşür. Yəni 1, 2, 3, 4, 3, yəni 1, 2, 3, 4, daha doğrusu bu yaddan çıxdı qaldı. Bu şəkildə. Düzgün neçə bucaqlı? 1, 2, 3, 4, 5, 6. Düzgün 6 bucağının təpə nöqtələridir. Düzgün 6 bucağının təpə nöqtələridir bunlar bu şəkildə. Digər köklər isə kapı bölsün 2. Yəni 90 dərəcə, yəni budur. Onu da belə göstərirəm. Sonra budur, sonra budur. Və bu nöqtələrdən heç biri təpə nöqtələrə düşdüyündə bunları birləşdirmək mümkün olmadı. Yəni həm bu bizim köktür, həm də bu bizim köktür. Bunlar çünki buradan 0'dan 15'e 15 artır. Sonra 60 artır, sonra 15 artır, 60 artır, sonra nə bilim mən 45 artır. Belə müxtəlif, yəni bir ədəd sistemə əmələ gətirən bu ikisini bir yerə yıxsaq, bu ağ dairələri və ağ və qara dairələri bilsin. Yəni bunları birləşdirdikdə bunun ikisini də yazmaq lazımdır. Birləşdirmək lazımdır, amma bir cavabda birləşdirmək mümkün olmalı. Tan x bərabər 0, tan x bərabər 0'ı deməli bunu ala bilməz. Bir də bunu ala bilməz. Tan x burada 0 olur, kapini alınmaz. Və 90 üzərində gəlsin, kapini də ala bilməz. Deməli bunu ala bilməz, bir də bunu ala bilməz. Buradan belə nəticə çıxır ki, bizim köklərimiz yalnız yekun cavab, yəni bizim o birləşmədən əmələ gələn köklərin içərisində bunu atdıqdan sonra yekun cavabı x bərabərdir. Pi bölünsün 12 üzərinə gəlsin, kapı bölünsün 3, k daxildir z ifadəsi şəklində bucaqlar olmuş oldu. Bəli, bax bu şəkildə. Yəni kökləri birləşdirdiğiniz zaman bəzən 2 veya 3 kök birləşərək bir şəkildə, bir bucaq şəklində göstərmək olar. O vaxt ki, bu köklər ədədi silsilə əmələ gətirə bilsin. Onda birləşdirmək mümkün olur. Ya daha doğrusu bir kök birləşdirmək, bir kök şəklində. Əgər ədəd silsilə əmələ gətirmək mümkün deyilsə, onda 2 kök şəklində bəli.
birləşdirilir və hər ikisi kök kimi götürülür. Sonra belə bir misal, məsələn, sadə də olsa, dördüncü belə bir misala baxaq. Hə, belə bir misal. Kosinus mötərizdə pi vurulsun sin x müəllimlərin işə qəbuluna yazılıbdır. Kök altda, həm də bu yarımda var. Cos x buna bənzər misal. Bərabərdir 0 şəklində tənliyib, həll eləyək, cavab görək nə çıxır. Burada da bir kəsimdir. Kəsimin sıfıra bərabər olması üçün məşhur riyazi qaydadır. Surət sıfır olmalıdır. Ona görə surətdə ifadəni sıfır yazıram. Məxrəcdəki ifadənin sıfırdan fərqli olmalıdır. Həm də kök olduğu üçün sıfır kökün alt ifadə böyük bərabər sıfır oldu. Məxrəcdə durduğu üçün elə sadəcə olaraq kosinus 2 böyükdür 1 olmalıdır. İkisi de eyni zamanda ödənməlidir. Götürək birinci həll eləyək. Birinci kosinus 2 bərabər sıfır tənliyini həll, bunu həll eləsək, birinci qoyub həll eləyirəm. Pi vurulsun sin x bərabərdir. Kosinus 2 bərabər sıfırın həlli bilirik ki, pi bölünsün ki, üzərinə gəlsin k deyib. Bərabərin hər tərəfini piyə bölsək, sinus x bərabərdir. 2'də 1 üzərinə gəlsin, k şəklində bir ifadə alınır. K daxildir z. Bu bir tənlik, bir neçə tənliyə parçalanır. Bu simerik nədir bu zadı kimi, raket kimi. K-ya 0 verəndə sinus x bərabərdir. 2'də 1 tənliyə alınır. K-ya 1 verəndə sinus x bərabərdir. Bir tam 2'də 1 alınır. Onu yazmağa ehtiyac yoxdur. K-ya mənfi 1 verəndə 2'də 1 çıxılsın 1, mənfi 2'də 1 tənliyə alınır. K-ya mənfi 2 verəndə 2'də 1 çıxılsın ki, mənfi 1 tam 5 olmaz. Yəni digər hallar yalnız buradan K'nın 2 qiymətində, K'nın 0 və K'nın mənfi 1 qiymətində sinus x məhdud olur ki, bu şəkildə tənliklər alınır. Yəni sinus x 2'də 1 və mənfi 2'də 1 qiymətlərini ala bilər. Bunu vahid dairədə göstərsək, sinus x-in və sinus mənfi x-in 2'də 1 aldığı nöqtələr tənlik kimi də həll edib göstərək, tənlik sizdə. Sinus x-in 2'də 1 aldığı yer haradır? 30 dərəcədir və ona ordinat oxunan nəzərdə simmetrik olan nöqtədir. Yəni 30 dərəcə, ordinat oxunan nəzərdə simmetrik 150 dərəcədir, cəmi 150. Mənfi 2'də 1'in aldığı yer isə mənfi 30 dərəcə, yəni absolut oxunan nəzərin simmetrik və bu mənfi 30'un ordinat oxunan nəzərin simmetriyası bu da 210 dərəcə eləyəcəkdir bu şəkildə. Deməli, bax, bu 4 nöqtələr bizim tənliyin həllidir. Bunların köklər şəklində yazsaq, buradan x bərabərdir, mənfi 1 üstü k vursun a sinus 2'də 1, yəni pi bölsün 6 üzərinə gəlsin k pi. Buradan ikinci silsilə kökləri yazsaq, mənfi 1 üstü k pi plus 1 üzərinə gəlinsin k pi və yaxud da n pi plus 1. Burada k, n ikisi də müxtəlif oldu, eyni oldu. Elə də əhəmiyyət kəsb etmir, bizim misallarda ona o qədər də fikir verilmir. Bu oldu bizim köklər. Bəs kosinus x axı buradan mən üz üstünə böyükdür 0 burada yazılmalıdır. Götür ikincini həll edək. Buradan ikincini həll edəndə bir çıxısı kosinus x böyük 0'dan, kosinus x-i bağlı bir var mı? Kosinus x kiçikdir 1'dən. Kosinus x 1'dən kiçikdir. Həqiqətən kosinus x həmişə 1'dən kiçikdir. Yalnız 1 ola bilməz. Deməli, kosinus x-in 1'ə bərabər olduğu yer bura və bura olar. Deməli, bunu ala bilməz kosinus x. Bir de bunu ala bilməz. Çünkü birde qalan bütün her yerde birden kiçik olur. Buradan bir nokta götür, buradan bir nokta götür, hapsini tak koy, birden kiçik. Harada götür? Yalnız sıfır vardır. Onlar da bizim tənliyin kökləri değiller. Kosinus x'in birden kiçik. Yani bizim kökler kosinus x kiçikdir bir şartını ödədi bu ədədlər. Ona göre cevabımız bu iki kökün birləşməsi oldu. Şimdi baxaq görə bu iki kökü birləşdirmək olar mı? Baxaq. 30'dan 150'ye 120 derece arttı. 150'nin üstüne 120 gələndə hesap eləmədik ki, 30'un üzərinə, bəli, 120 gələndə 150 edir. 150'nin üzərinə 60 gələndə 210 edir. Sonra 120 gələndə, bu mənfi 30 dərəcədir, həm də 330 dərəcədir. 330, yəni burada bucaqlar neyini? Buradan buraya 120 artır, 60 artır. 120 artır, 60 artır. 120 artır, 60 artır. Onları ona görə bir bucaq şəklində yazmaq olmaz. Ona görə əlbəttə ki, cavablarda cavab 2 dənə olacaq. X bərabərdir, mənfi 1 üstü k pi bölünsün 6 üzərinə gəlsin k pi. Bir də x bərabərdir, mənfi 1 üstü k pi plus 1 vursun pi bölünsün 6 üzərinə gəlinsin üzərinə gəlsin k pi şəklində bucaqlar olacaqdır.
Görəsən bunları da oradan birləşdirmək olarmı? Bu 30'un üstünə 180 gələndə 210 edir. Bəzən bunları indi gördüm, birləşdirmək olar. Yəni 30 dərəcə plus minus 30 dərəcə, yəni plus minus pi bölünsün 6, üzərinə gəlsin 30'un üzərinə 180 gələndə və üzərinə üstə bəli, birləşdirmək olar. Bunların ikisini birləşdirsək, plus minus 30 dərəcə, plus minus 30 dərəcə üzərinə gəlsin KP şəklindədir. Mən əvvəlcə belə çalışdım, elə gəldi ki, birləşdirmək olar. 30 üzərinə gəlsin 180 və mənfi 30 üzərinə gəlsin 180 şəklində yekun cavabları 2 cavab, yox 1 cavab halında belə, yekun cavab 1 olacaq. Çox qəribə bir misal idi, çox qəribə bir misal idi. Deməli, burada cavab, əvvəlcə burada belə çalışdım, mən elə gəldi birləşdirmək olmaz, amma kökləri bu şəkildə birləşdirmək olar. Sonra bir dənə də yenə köklərin araşdırılmasına aid daha bir misal həll edək. Bu hansıdır? Hər, məsələn, belə deyək ki, kosinus x bölünsün. Misalları əvvəlcədən seçmişəm, ayrı-ayrı oradan olmasın, test vaxtı çox getməsin deyə belə eləmişəm, verişini buradan köçürdüm. Kosinus x bölünsün 1 plus sinus x bərabər 0 tənliyinin mənfi pi bölünsün 2 və müsbət pi parçasına düşən köklərini tapın, yaxudan kiçik müsbət kökünü tapın, nəsə belə bir şeydir. Bu aralar düşən köklərini tapın. Burada deyək, kəsin 0 bərabər olması üçün kosinus x bərabər 0 olmalıdır. 1 plus sinus x isə fərqidir 0 olmalıdır, məşhur qaydadır. Və ikisi eyni zamanda ödənməlidir, bunların kəşməz. Kosinus x bərabər 0-ın həlli bayaqdan deyirik, pi bölünsün 2 üzərinə gəlsin KP-dir. Kosinus buradan sinus x fərqidir, mənfi 1-in həlli isə x bərabərdir, mənfi pi bölünsün 2 üzərinə gəlsin 2KP-dir. Bunları aid dairədə birləşdirək görək, bizim yekun köklər hansıdır? Pi bölünsün 2 üzərinə gəlsin KP 90 və 180 bunlardır, pi bölünsün 2 budur. Üzərinə pi gələndə 3 pi bölünsün 2 bu şəkildə köklərdir. Mənfi pi bölünsün 2 isə budur, mənfi pi bölünsün 2 bunu ala bilməz. Və üzərinə gəlsin 2KP, yəni hər 360 dərəcə belirtdim bir arabı. Deməli, bizim bir dənə kökümüz oldu. Bu köklərin deməli, ikisinin də eyni zamanda ödənildiyi, mən bayaqdan birləşmə deyim, kəsişməsi x bərabərdir. Yəni, bu köklərin içərisindən, bunların içərisindən bunu atsaq, belə də demək olar. X bərabərdir, pi bölünsün 2 üzərinə gəlsin 2KP-dir. Bunu bucaqla göstərsək, x bərabər 90 dərəcə üzərinə gəlsin 360 dərəcə vursun K-dir. Bu isə o demək ki, x bərabər 0 verəndə 90 dərəcə, 1 verəndə 360-ın üzərinə 90 gələndə neçə edir? 450 dərəcə, 2 verəndə 729, 810 dərəcə və s. sonsuza qədər gedir. Həm də 90-dan əvvəl mənfi 1 verəndə mənfi 270 dərəcə, mənfi 2 verəndə mənfi 720, mənfi 630 dərəcə və s. 90 ortada olmaqla yuxarıya və aşağıya doğru 360 periyodla deməli sonsuz sayda bir ədədi silsilədir, azlama vardır. Bizdə isə mənfi 90 ilə 180'in arasında yerləşən ədəd. Mənfi 90 ilə 180'in arasında yerləşən ədəd yalnız və yalnız 90'dır. Və yaxud da mənfi 90 dərəcə, mənfi pi bölünsün 2 buradır. Sağ dəqrəbin əks istiqamətində hərəkət etsək, sağ dəqrəb belə hərəkət etsək, mənfi bölünsün 2, 0, pi bölünsün 2 pi. Bizim cavabımız deməli, bu aralığa düşür, bax, bu aralığa, bax, bu hissəyə düşən bircə dənə kök var, o da 90 dərəcədir. Bu da şəkil üzərində bu şəkildə görünür. Mənə belə gəlir ki, bu şəkildə misallar vasitəsilə müəyyən dərəcədə izah edə bildim ki, trigonometrik tənliyin kökləri kəsr rasional, asir olduqda, kəsr olduqda və s. necə araşdırılır. Sağ olun.